qara quzey, salam qara quzey, salam Ağdərə. Çeyillər, çəmənlər necə varsınız? Bir nəğmə yazmışam, sizə göndərim. Müğənni Kəhliklər, oxuyarsınız. Sizdən ayrılalı kiməm, gör nəyəm, bir parça ürəkdə min ölüm olar. Ağlama ay bulut, mən də kövrəyəm. Mən ölüm ağlama, mən ölüm oldu. Of, necə qurutdu bu şəhər məni. Ruhum aranızda, can qəfəsdədir. Ta çətin saxlayar fələklər məni. O hicran var daha, son nəfəsdədir. Hələlik bu qədər salamat qalın. Bu da məktubumu bitirməliyəm. Biraz da səbr edin, qadanız alın. Bu bahar ölsəm də görüşməliyik. Bu bahar özümü yetirməliyəm. Bu bahar özümü yetirməliyəm. Təbiətin bu gözəl məqamında hər kəsin zamanında, ömründə istirahətə ayırdığı bu məqamlarda kimi dağda, kimi aranda, kimi yaylaqda, kimi bulaq başında, kimi bağda, kimisə ömrünün, gününün bax bu anında, elə bu məqamda, bu çağda, ekran önündə bizləri izləyir. Elə ekran önündə bizlərə qoşulub, sazımızla, sözümüzlə, səhərlərini açan hər kəsə günümüz aydın, sabahınız xeyir olsun deyib, bir gözəl verilişimizə də bax bu sazla körpü salırıq. Koca dağlar, ey yaralı koca dağlar, bulakların yerine mi, yerine mi, yerine mi, yerine mi? Maralların hasret kalan, maralların hasret kalan, oylakların yerine mi, yerine mi, yerine mi, yerine mi? Ey yaralı koca dağlar, bulakların yerinde mi? Marallar həsrət qalan oylakların yerinde mi? Ay çoban sürü hayladı, çoban sürü hayladı, görüşlere payladı, payladı, payladı. Ayağı eller yaylağıydı, ağır eller yaylağıydı, yaylakların yerine mi, yerine mi, yerine mi?
çoban sürü hayladığı, örüşlərə payladığı, ağır eller yaylağıdı yaylaqların yerində mi? Ay bak eyvaldi haray saran, bak eyvaldi haray saran. Ola babız ay canan oldu talan, ay sonam oldu talan, ay canan oldu talan. Aylahlara arkacalar, balalayla körpelayla. Nahırlara arkacalar, çaylahları yerine mi, yerine mi, yerine mi, yerine mi, yerine mi? Bak eyvazdı haray salan, ey el obamız oldu talan. Nahırlara arkac olan çaylakların yerinde mi? Çaylakların yerinde mi? Çox sağ ol İlqar, təşəkkür edirik. Buyurun, əyləşin, Eyvaz Qələmçəliyə də Tanrıdan rəhmət deyək. Bəli, çox gözəl bir sözlə, gözəl bir şeirlə başladı İlqar Qələmçəli verilişimizi, dəyərli tamaşaçılar. Ellərimizin, ovalarımızın yaylaqlara qalxan vaxtıdır. Örüşlərin dağlara, yaylaqlara qalxan bir vaxtında insanların şəhər istisində, şəhər bölgüsündə tıncıqdığı bir məqamda, darıxdığı bir məqamda biz də saz və sözümüzlə könüllərinizə, ruhlarınıza bir sərinlik, təşnə könüllərin yanğısına bir sərinlik, bir ruzigar əsdirmək eşqindən bugün də sizlərlə, dəyərli bir qonaqlarımızla görüşürük və salamlaşırıq. Zaman fani meyardır deyirlər sevgili tamaşaçılar. Bütün qocalar bir vaxt cavan olub, bütün cavanlar da bir vaxt qoca olacaqlar. Fəqət ədəbiyyatda isə nə qocanın, nə cavanın zamanı var. Ədəbiyyatda zamana hökm oxuyan yeganə bir şey varsa, o da istedaddır. Bugün istedadların başına yığışdıq. Və regionumuzda, bölgəmizdə, bütövlükdə məmləkətimizdə biz bir verilişə təbii ki, hər bir hamısını sığışdıra bilməzdik. Həmin istedadlı gənclərimizin, yeniyetmələrimizin üstündə qurmaq istədik bu verilişimizi və bu verilişimizdə mənə və eyni zamanda gənclərimizə yol göstərəcək bir bələdçimiz var. Həmin bələdçimiz Ağstafa bölgəmizdən, Ağstafa şəhərindən gəlib, qələm sahibi Eldə Obada özünün
necə deyərlər, dəsti xəttindən, özünün salqarı və hörmətinlə seçilən Telman müəllim qəhrəmanlı bugün bizə, bu gənclərimizə bələdçilik edəcək və çox istedadlı bir gəncimizi içi dolu, abır həyalı olan, salqarını qoruyan və könül sahibi, yəni aşağı könüllü ilə özünü çox-çox uca mərtəbələrdə, uca məqamlarda görən, özü cavan fəqət mübarək yolu, irzi, könlü, qoskocaman bir gənc şairimizi mən Bakı şəhərindən dəvət eləmişəm. Əslən özü Tovuz bölgəsində doğulub, boya başa çatsa da fəqət hal-hazırda Bakı şəhərində yaşayır. Ramin Cilovdarlı bugün bizim qonağımızdır və İlqar Qələmçəlini tanıyırsınız. Artıq İlqar dəfələrlə Respublika televiziyalarında, elə bizim Türkiyə televiziyasında qonağı olmuş və Dədə Ədalətin ləmsini yaşadan, Dədə Ədalətin yolunu getməyə çalışan, onun güllərini, onun xallarını qorumaq diləyinlə o sazımıza çox böyük şərəf gətirən İlqar Qələmçəli bizim qonağımızdır. Eyni zamanda bugün Telman müəllim bizim verilişimizə bir adı qoca, özü çox balaca qoca Ərəbovu gətirir. Qoca Ərəbovun, Telman müəllim dedi ki, 9 yaşı var, hə Telman? 10 yaşı var. Bax, biz bugün bu gənclərimizlə sizlərin zövqünü, ruhunu oxşamağa çalışacağıq. Mən inanıram ki, yaxşı bir veriliş alındıracaq inşallah. Elə isə verilişimizə bir ayaq verək və hər birini salamlayaq Telman müəllimi. Yəni söz böyüyün olacaq, təbii ki, Telman müəllimdən başlayaq. Hardan başlayaq, nədən başlayaq və əvvəlcə deyək, xoşca gəlmişsiniz. Sağ olun, könlünüz xoş olsun, ovqatınız xoş olsun. Bu günləri mən eşidəndə ki, gənclərimizdir əsas hədəfdə. Bilirsiniz, Allah Teala insanlara istedadı verir hər cəhətdən. Kimisi onu üzə çıxarda bilər, kimisi bilməz. O artıq insanın şəxsi qoçaqlığından əmələ gələn bir işdir. Yəni istedadsız adam yoxdur, gözəl olmayan yoxdur. Amma Allah Teala demir ki, ala bu qələm, bunu yaz, bunu de. Yox, artıq əziyyəti özü çəkməlidir. Bax, məsələn, İlqar məşhurdur artıq, maşallah olsun. Qoca çox körpədir, hələ yəni bunun irəli getmək üçün çox üstündə işləməlidir. Çox gəncdir, uşaqdır. Qardaşımız da ki, yəni Ramin bir neçə bəndinə qulaq astım. Vallahi mən əgər bu yaşı, bu gözü, bu başı, bu bədəni görməsəydim, deyərdim ki, bunu 50-55 yaşında bir adamın qələmindən süzülmüş bir yazılardır. Allah hər üçünə kömək olsun, gələcəkləri işıqlı olsun. Hər birinizə bir daha xoş gəlmişsiniz deyirik və salamlayırıq. Ramin, sən biraz da uzaqdan gəlmişsən, mikrofonunu götür, bir ilk sözünü, ilk salamlaşmanı bir açılış elə görək, sonra biz sənə istənilən məqamda qoymayacaq nə darıxmağa, nə elə həyəcan keçirməyə. Çox sağ olun Çiçək xanım. Dəvətinizə görə bir verilişinizdə gənclərə həsr elədiyinizə görə, bizləri yadınıza saldığınıza görə çox sağ olun. Televiziya bizim doğma televiziyamızdır, öz televiziyamızdır. Günbəgün bunun inkişafı gözlərimizin önündə görürük onu, böyük qiymətləndiririk. Və sizin rəhbərliyə, sizin komandaya öz minnətdarlığımı bildirirəm. Bizi izləyən tamaşaçılarımıza da buradan salamlarımızı çatdırıram. Sağ olun. Təşəkkür edirik. İlqar sözün varmı? Televiziya önündə bizi izləyən tamaşaçılarımızı salamlayıram. Hamısının ovqatı xoş olsun, günü uğurlu olsun, pozitiv enerji ilə dolu keçsin. Ümidvaram ki, bugünkü verilişimiz çox gözəl olacaq və gözəl bir mövzudur Çiçək xanım. Gənclər
yəni mən özüm də gəncəm təbii ki, biz burada gəncləri siz toplayırsınız. Gənclər bu xalqın gələcəyidir. Bu xalqın inam yeridir. Fərqi yoxdur, hansı sahədə olur olsun, gənclər bu gün də, dünən də, gələcəkdə də öz sözünü deyəcək. Hərə öz sahəsində mən sazımla, Ramin qələminlə və s. və necə deyim, hər şey öz yolunu gözəl tutacaq. Xalqımız gənclərlə fəxr eləyir. Doğrudan da bu günlər dünyaya meydan oxuyan bizim gənclərimiz var. Mən onlara eşq olsun deyirəm. Biz də çalışdıq ki, bəli, savadınla, istedadınla, biliyinlə, elminlə, eyni zamanda sənətdə göstərdiyi bax bu uğurlarınla həm saz aşıqlıq sahəsində, həm muğam sahəsində bəli uğurlar qazanan, zirvələr fəth eləyən çox bir gənclik ordumuz var və biz o gənclərə güvənirik və o gənclərə yol açmaq, bir yaşıl işıq açmaq diləyinə elə mən bəzi gənclərə də zəng vurdum, təbii ki, biraz uzaqda olduğuna görə eyni zamanda hər birini biz bir veriliş içinə yerləşdirə də bilmərik. Ancaq biz istedadlı gəncləri axtardıq və yer üzündə deyirlər ən böyük varlıq insandır. İnsanda isə ən qiymətli şey müdriklikdir, Telman müəllim. Və mən o müdrik gəncləri axtardım, istedadlı gəncləri axtardım. O özünün abır həyasına sığınan gəncləri axtardım. Mən özüm də biraz o təkəbbürlü gənclərdən, yəni təriflənəndə həddindən artıq təriflənib tezcənə də yolundan çıxan, havalanan və o tərifdən havalanan, başına vuran, o təriflər başına vuran və sonra da nə böyük yolu gözləyən, nə o məclislər, nə yerdə yerini bilməyən, sözünü bilməyən, təbii ki, ya elə gənclər olsun, ya yeniyetmələr olsun, biz bu səpkidən yox, biz istedadlı gənclərdən, yerini, oturuşunu, duruşunu, sözünü bilən gənclərimizin qədrini bilməliyik, onları irəli çəkməliyik. Bilirəm, bu sahədə... Allah rəhmət eləsin, böyük şairimiz Allahverdi Ateşə bir cümləsi var idi. Deyir ki, dalaşanda elə dalaş, peşman olma aylanda. Daş kəsək də gözəl olur öz yerinə qoyulanda. Ümumiyyətlə, hər kəs öz yerində olsa daha gözəldir. Vallahi Allah Teala hamıyı gözəl yaratsıydı, ağıllı yaratsıydı, müdrik yaratsıydı. Heç bu dünyanın ləzzəti olmazdı. Gözəlliyin adı nə olardı? Yəni, meşədə aslan da var, tülkü də var, dovşan da var. O meşənin elə yaraşığı oradadır. İnsanların da bəzən qarşısına bir maniyyət çıxmasa, bir mərdimazar çıxmasa, orada artıq durğunluq olar, inkişaf olmaz. Ona görə də bu Allahın qoyduğu qərardır ki, yəni insanlar daim inkişafda olmalıdır. Bir söz var, deyir ki, həmişə tənbəl bəhanə sorağında olar, qoçaq şans sorağında. Deməli, qoçaq olmaq lazımdır. İstedad verilirsə də ondan da şans axtarmaq lazımdır ki, bu günləri yəni bir cavanın, tutaq ki, bax belə bir qoca kimi bir uşağın televiziyanın qarşısında çıxıb bir dəfə iştirak eləməyi, çıxış eləməyi onun bir imtihanıdır. Eləcə də o birisi cavanların, yəni olacaqdır, bu mümkün deyil ki, dünyada hər şey gözəl olsun. Amma sizin də qoçaqlığınız odur ki, elə gözəlliyiniz odur ki, istedadlı gənclər axtarırsınız. Bu da təbiidir, bu televiziyadır, bu xalqın qarşısına çıxmaq üçün belələri çıxmalıdır. Yəni, çoxları da ibrət götürəcəklər. Bax, məsələn, mən inanıram ki, bu dəqiqə adi bir gündür da bizdən ötəri. Tutaq ki, amma bu qocanın silinməz, yaddaşından tarixində artıq bunun beyninə həkk olundu ki, filan günü, filan ayın filanı idi, filanıncı idi, bəlkə bizim yadımızdan çıxacaq. Bunun həyatına artıq müdaxilə elədi bu. Və bunun yerində olmaq istəyən nə qədər körpələr var. Artıq bu qocanı görüb, ola bilsin bunun dalına gəlmək istəyən. Mən indi bu Ramini demirəm, İlqarı demirəm, bunlar artıq şükür olsun, yerini tapmış adamlardır. Biraz puxtalaşıblar. Ancaq gəncdirlər. Gənc olmaqlarıyla da mən qeyd elədim. Raminlə mən heç
Valla bu yazıları bu yaş üçün gözləməzdim. Hələ Ramini biz danışdırmamışıq. Hə, Ramini danışdım. şeirlərini alanda görəcəyik. 5-6 şeirini oxudum. Belə çox maşallah olsun. Sevinib ki, yəni Azərbaycan onsuz da istedadlar ölkəsidir. Azərbaycanda olan istedadlar dünyanın heç bir yerində yoxdur. Hamısına uğur arzulayıram. Təşəkkür eləyir Telman müəllim və Ramin öz istedadınla bərabər eyni zamanda həmişə özünü cilalayan, gizləyən, yəni arxaya çəkilən gənclərdəndir. Görünür o da istedadından, müdrikliyindən, kamilliyindən gəlir. Və mən Ramini televiziyaya da gücünə gətirmişəm. Yəni bu istedadın, bu şeirlərin qabağında, qarşısında mən bu oğlanı verilişə bəzi insanların təşəbbüsünlə gətirdik və indi şeirlərini tamaşaçılarımız da özləri də eşidəcək. Mən deyirəm ki, deyərsən biz biraz çox danışdıq. Raminin şeirlərinə yer verək, Qozanın da bir ifasına yer verək. Deyir ki, görünən dağa nə bələdçi, tamaşaçılarımız da görsün. Ramin, sual cavab eləməmişdən öncə bir İlqar, onu da deyim ki, Raminin ruhu tamam başqa bir ruhdur. Yəni sufi ruhudur, ürfan ruhudur Raminin ruhu. Və o ürfani havalardan bir bala bir görək o sazında Ramin üstündə şeirlərdeyiz. Bu qurduğun alaçıq, sənin olmaz belə çıx. Haqqa sarı yol açıq, varmaq istərsən gedək. Zimistanda gülmüşük, dünya bizim bilmişik. Kimi, hardan gəlmişik, sormaq istərsən gedək. Yol gedənə yol yoldaş, ağac daşı bol yoldaş. Dünya durduqca qardaş, durmaq istərsən gedək. Eşq olsun, eşq olsun. Raminin şeirləri üsbətdən oyana deyil həm də. Bəlkə bir şeirdə oxuyasan, azca bizi bir kökləyəsən ruhunla. Hər zaman dedim arkadaş, qalam dostlara, buyursun köksüm üstündən, yolam dostlara. Sevdalar göylər işidir, sözüm könül gərdişidir. Hərəsi bir dağ kişidir, ölüm dostlara. Yarı şəhər, yarı kənddə, yarı bərə, yarı bənddə, yerin üstə, göyün altda, salam dostlara. Salam olsun bütün dostlarımıza, bizi izləyənlərə. Arkadaş deyən kimə müraciət edirsən o şeiri? Burada İnce ruhu var. İnce dərəsinin ruhu var. Aha. Yəqin oradakı dostlardan ən azı Dəmirçioğlu'na salam var burada. Ya Rafael İnce yolda salam var. Allah keçənlərə rəhmət eləsin. Eşq olsun, Telman müəllim söz səhramıdır. Məmməd bəyə, onların bizə təsiri çox olubdur. İndi də var. Allah onlara can sağlığı versin, keçənlərə rəhmət eləsin. Təşəkkür ederim. Bax, Telman müəllim artıq ruhumu tutdu. Qocadan bir ifa alaq, sonra Raminlə söhbəti davam elətdirərik. Eşq olsun. Maşallah özü də deyəsən çevik gənc uşaqlarımızdandır. Buyur, görək özü. Sıxıla, sıxıla, bir qara gözlər. Sıxıla, sıxıla, bir qara gözlər. O söhbət etdimək günəl olaydı, günəl olaydı.
Xoşladım şadı sevinməcəni Xoşladım şadı sevinməcəni Sevmədim sənətənə yalnız büzəni Yalnız büzəni Aşkara dinləyib aşıq mirzəni Aşkara dinləyib aşıq mirzəni Kəlbətdə demək günər olaydı Günər olaydı Hüseyin nələriyə gətirir yada Hüseyin nələriyə gətirir yada Gözümünü sınay ağızda fədə Ağızda fədə Yenicə öndədir qoyunlar xəbər Yenicə öndərdin ey qoyunlar xəbər 15-ə keçdi vay günər olaydı Günər olaydı Yenicə öndərdin Qoyunlar xəbər Yenicə öndərdin ey qoyunlar xəbər 15-ə keçdi vay günər olaydı Günər olaydı Ay, sağ ol ay koca. Gün o gün olsun ki bak bu saz sırakta kocalasak 15'e geçtiği günler olaydı. 15'inde de bir senden mükemmel ifaları alaq. Teşekkür edirik. Telma müəllim, kimden öğrenir bu da sazı? Şükürlər müəlliməsi var, Nahibə müəllimə. Buradan salamımızı çatdıraq. Nahibə müəllimə vaxt ikən mənim özümün tələbəm yetirmələrindən olub. Elə İlqarla birlikdə. Hərdən məqam düşəndə mən də bir balaca məsləhətimi verirəm. Amma əsas müəlliməsi Nahibə müəllimədir. Aks dəfə Hüseyin Arif adına yəni musiqi məktəbində. Yəni Hüseyin Arif'ten de okudu. Şükür. Ustada rəhmət. Belə olmalıydı. Hüseyin havasından başladı. Hüseyin Arif'ten okudu. Elə Hüseyin Arif adına məktəbdə də oxuyur. Musiqi məktəbində. Elə Hüseyin Arif'e de rəhmət etdilər. Xəttə tanışaçımız var. Zəngi qəbul eləyək. Alo. Salam Çiçək Hanım. Salam. Her vaktiniz hayır olsun. Sizin de her vaxtınız. Ovqatınız hoş olsun. Teşekkür edirik. Şu uzun müddettir ben sizi ve sizin televizyonunuza koşula bilmedim. Çok şükür. Ben orada Telman'ı görürüm. Ve çok sevinirəm ki Telman siz diyen kimi doğrudan da bizim elimizin, obamızın çok değerli bir oğludur. O halkını, elini, obasını seven bir oğlandı. Yani onun hakkında saatlerle danışabilirim. Vaktinizi almak istemiyorum. Onun bir yoktu yok şehri var. İki de bendini diyeceğim. Dünya güzelleri sap düzülsün. Azerbaycan gözelinden yoktu yok. Ecnebinin dilinden bal süzülsün. Füzuli'nin gazelinden yoktu yok. Telman'a oğul deyez bana. Canım kurban doğma Azerbaycan'a. 4 okyan 140 deniz bir yana öz başımın xəbərindən yoktu yok. Elə bu bəsəri ki Telman xalqına görə nə gözəl bağlıdır. Amma mən indi Telmanın ətrafında gəncləri görürəm. Özlə bəyəkdən gənclərdən söhbət gedir. Elə o gənclərin mən bizə o çilovdarlığını tanıyanmadım. Bilmirəm qiyas çilovdarlığı ilə onun əlaqəsi var, yoxdur, yox. Yox, sadəcə Cilovdarlı kəndindəndir. Raminin ola bilər. Amma bax bizim İlqar da, o balaca aşığımız da, onun ağrısını alım, o balaca aşıq bizə gələcəyin olacaq.
Şeyh Hanım, o bizim bu Astafa məclislərində 2-3 mahnı oxudu. İnandırım sizi, hələ o çoxdan belə o kənddə aşklar olur. Səsi də özün görürsən də, elə bir toxtamış aşkların səsi. Onun hamısı Telmanın gücü. Öpürəm Telmanı. O gənclərin hər birini öpürəm. O gənclər bizim gələcəyimizdir. O gənclərdən biz çox şey gözləyirik. Bizim elə İlqar da, o balaca aşıqda hamısı ilk məktəbi Telmandan olub. Telman həm şairdir, həm gözəl saz ifaçısıdır, həm gözəl ailə başçısıdır, həm gözəl insandır, həm xalqını sevəndə ona can sağlığı, xoşbəxtliyi arzu edirəm. Və sizin bu verilişinizə uzun ömürlü olmağı, o Azərbaycan gözəlində gerçək yoxdur, yox. Elə bax təkcə Şeyh Hanım'a baxmaq lazımdır ki, onlar görsün ki, bu millət hamısı Azərbaycan gözəlinin simasında elə çiçəyə baxmaq və sevir. Öpürəm sizi, hər birinizə can sağlığı, xoşbəxtliyi arzu edirəm. Sağ olun, Arif. Belə olanda təşəkkür edirik, çox sağ olun. Belə olanda Hüseyin Arif deyir, iki ağzından qızıl tökür. Qızıl fırlar. İki ağzından qızıl tökür, hə. Təşəkkür edirik, Misir əmi, var olun. Misir Qələmçəli idi. Bəli, sevgili tamaşaçılar, bizim efirimiz, bizim verilişimiz canlıdır və sizlərlə ünsiyyət telefonumuz 022 31 5 00 44 nömrəli telefondur. Bizi təkcə regionumuzda yox, məmləkətimizin çox uzaq məkanlarında da, digər rayonlarda da, o cümlədən Bakıda, Sumqayıtda hal-hazırda bizi izləyənlər var. O cümlədən bizi xarici ölkələrdə izləyənlər var. Bizi Türkiyədə, İranda, Norveçdə və digər xarici ölkələrdə, Moskvada izləyən tamaşaçılarımız var internet üzrə. Biz bütün tamaşaçılarımızı salamlayırıq və hərdən o xeyli bizdən uzaqlarda yaşayan, xarici ölkələrdə yaşayan tamaşaçılarımız deyir ki, Şeyh Hanım, hər həftə izləyirdik, bu həftə internetlə sizin verilişini izləyənmədik. Yəni, elə bil ki, nəyisə itirirlər və biz bütün soydaşlarımızı, bütün həmyerlərimizi səhərin, bax, bu çağı, Tanrının bizə verdiyi bu ana, bu günə şükürlər deyib, hər birinizi salamlayırıq. Raminin də kitabının adı Dərdə Şükür. Hər şeyə şükür oxuyuruq, o cümlədən şairə verilən dərdə də şükür. Yəni, şair dərdsiz... Şeyh Hanım, bilirsiniz nə taridir? Şükranlığın özü böyük bir qüdrət sahibi olmaq deməkdir. Məsələn, ruh yaxınlığı görürəm, Ramində özümün bu yaşlı vaxtımı görürəm bu dəqiqə. Zər quru sümükdür mərdi olmasa, el nəyə gərəkdir mərdi olmasa, şair olmaz dərdi olmasa, Allahdan gəlibdir, dərd də gözəldir. Yəni, bu kişi dərdin özündə bir şükranlıq axtarırsa da, artıq bunun mənəviyyatında çox zənginlik var, böyük zənginlik var. Gələcəyini Allah qorusun. Mən inanıram ki, yəni gələcəkdə... Hardan gəlib bu dərdə şükranlıq, Ramin, bir izah ilə görək. Yenə düşdük, sevdalandıq, dərdə şükür, dərdə şükür. Kim isə əzal olandıq, bir də şükür, bir də şükür. Könlü arı qalıbdırsa, ruhu duru qalıbdırsa, mindən biri qalıbdırsa, mərdə şükür, mərdə şükür. Könlümüzü kimlər alır, bu can bizə minnət olur. Seçən yerin cənnət olur, yurda şükür, yurda şükür. Mən elə fikirləşirəm ki, yəni sevinclə bərabər, bizə verilən nemətlərlə bərabər, bizim maddi yaşamağımızı təmin edən amillərlə bərabər bunlara şükür eləməklə dərdimizə də şükür eləməliyik. Yəni, Allah Taala'nın bizə verdiyi hər bir nemətə şükür eləmək borcumuzdur, elə düşünürəm. Bu şeir də indi əslində bu belədir ki, bəzən onu yazırıq, gəlir, yazırıq, sonra onu izah eləmək də çətin olur bizim üçün. Sonradan baxılır, oradan alimlərimiz, ya ədəbiyyatşünaslar oradan öz fikirlərini bildirirlər. Amma əslində biz heç çox vaxt onu yazanda
onu fikirləşmədən yazırıq. Sən Elə özün bir an. sazlı sözlü bir məkanda dünyaya gəlirsən. Bayaq Misir əmdə dedi ki, Cilovdarı ilə onun qohumluğu varmı? Heç mən onu da önəmləmək istəmirəm. Yəni o bizim üçün elə də bir maraqlı bir fakt kimi araşdırmaq da bizə önəm deyil. Siz sazlı sözlü, yəni aşıqların, şairlərin, böyük aşıqların, şairlərin yetişdirdiyi bir eldən, obada, məkana çıxırsınız. Bax, bu İçinizdəki ruh hardan gəlir sizə, hardan doğmalaşıb sizə bu ruh gəlib sizin içinizdə yerləşib və sizi şair edib? Deməli, bizim Çay xanım, bu Cilovdarlı kəndi bu Əmirli şenliyinə aid olan bir kənddir. Bu Əmirli şenliyi də nətəri Qazaxda İncə dərəsi öz ruhundan, öz sazından, sözündən bu gün fərqli bir çalarıdır. Bu Əmirli şenliyi də elə bir elatdır, obadır və hamısı da mən elə fikirləşirəm oradan gəlir. Böyük sənətkarlar olub. Mirzə Bayramov, Allah rəhmət eləsin, İsmail Sadıqlı, bugün Qiyas Cilovdarını dedi, bəli, o deyəsən Gəncə şəhərində yaşayır. Mən hələ görüşməmişəm onunla. Elə fikirləşirəm, bugün də bu estafet mənə verildi, bilmirəm onun öhdəsindən nətər gəlirəm, nətər. Tək estafet sizi kimi gənclərimizin əlində olsun. Və o estafeti mən ürəklə, heç sizə mən gənc də demərəm, bəli Telman müəllim demiş, elə bir sizin şeirlərinizi oxuyanlar heç sizə o yaşı verməz. Fikirləşər ki, bir qoskoca bir kişinin şeirləridir bunlar və mən elə sizi örnək üçün bu verilişə dəvət elədim və Telman müəllimlə özü şair ola-ola, bayaq Misir əmi dedi, həm gözəl şairimizdir, gözəl qələmi var, həm publisistimizdir, həm Nasirdir. Eyni zamanda bir ara sıra bir sazda gəzişmələri var, aşıqlığı var. Yəni Telman müəllim Eldə-obada hörmət qoyduğumuz mənim özümün də yaxın dostlarımdan biridir. Və sadəcə bax bu gənclərimizə dəyər baxımından çağırdım, dəvət elədim Telman müəllim. Ara sıra sizin də şeirlərinizi alarıq. İncə ruhudur deyir mən də. Elə baxan kimi, şeirinə baxan kimi dediniz. Şeyx xanım, bu ruh adamları ümumiyyətlə məkanının asılı olmayaraq. Bəli. Və məsələn, çox qəribədir. Nəsibinin ruhuna ən yaxın Aşıq Ələsgərdir. Tamam ayrı dövr, tamam ayrı janr. Ayrı-ayrı bölgələrdə. Ayrı ruh belə götürəndə. Amma ruh deyil, bu ilahinin bir qüdrətidir ki, bunlar daha yaxındır bir-birinə. İndi yəni İncə dərəsi bir sufiliyə yaxın bir məkandır. Əslində 99-cu ildə Vakuk Sveta jurnalı var idi. Orada 4 məkana ilk insan ayağı dəyib. 3-ü xarici yerlərdir. Biri Azərbaycan Respublikası, Qazax rayonu Kəmərli kəndi. Yəni bu ilk insan ayaqları buraya dəyibdir. Azərbaycan da belə bir məkandır. Mənim bir o Qaçaq Kərəmdən, İsrafil ağa ilə bağlı igidlər uldudur, yanır həmişə kitabında. Bu Allahla bağlı mənim yazılarım həmişə olar. Çünki sığındığım Allahdır. Yaxın məkan, uzaq məkan, yad məkan, sakit məkan, qanlı məkan, şad məkan. Nə doğmadı vətən adlı ad, məkan, o atamdır, o anamdır, o mənəm. Mən vətənə kəc baxana düşmənəm. Əziz vətən, haqqın cənnət məkanı, sən görmüsən qoynunda ilk insanı, Adəm ata bir də Həvva ananı mələklər yaratdı torpaqdan gildən, insanlar xəlq oldu həmin nəsildən. Bu nəsildə az qadındır, kişi, bay məkandır, can törəmə vərdişi, haqqın əmri, insanların gərdişi, birləşəndə az, bay, can yarandı. Bu 4 sözdən Azərbaycan yarandı. Yəni, məndən ötəri dünya sivilizasiyası elə Azərbaycandır. Elə 11 iqlimin 9-u Azərbaycandadır. Ona görə də burada ruh böyüklüyü var, zənginlik var. Şübhəsiz ki, belə olanlar da artmalıdır, çoxalmalıdır. Hələ mən açığı gözləməzdim bu səviyyəni. Hər kəlməsində nəsə ürəyinin sızıltısı var, qələminin gücü hiss olunur.
Gənə uğurlardı dedim. Və Raminin qəribə bir psixologiyası var. Hətta danışmağa belə çəkinir və danışdıqca da tərləyir, qızarır. Gör nə qədər abır həyalıdır ki, və bu şeirləri yazan bir insanı biz heç yerdə görə bilmirik. Hansısa məclisdə olar. Yəni, bu dəqiqə sosial şəbəkələrdə bayağı şeirlərinlə, yəni belə taftalanmış misralarla, gözümüzü yoran o maklatura sözlərinlə həmin Dormalının bir sözü var. Deyir, qapını bağlayırsan bacadan girilər, bacanı bağlayırsan qapıdan girilər. Var, maşallah, elələri çox. Hə, ona da maşallah. Ona da şükür. Ona da şükür o. Və vallahi billahi yorur, gözümüzü yorur, ruhumuzu yorur. Nə qədər insanların bu ruhunu, gözünü yormaq olar, azadlıq. Vallahi onlardan da yorulmasaq, bunlardan dincələnməyəcəyik də, bu börəsi də var. Elə ona görə belə gəncləri çox dəyərləndiririk və İlqar, səndən bir ifa alaq və biz yenə söhbətimizi davam eləyək. Azcana bir saza bir məqam, məkan verək, buyursun, gəlsin İlqar Qələmçəlidən bir ifamız. Bugünkü gözəl bir gündə, bir gözəl səhərdə yenə də efir başında əyləşən tamaşaçıları salamlayıram. Bizim gözəl Ramin qardaşımız siz gözəl vurğuladınız ki, çox gözəl insandır, gözəl qələmi var. Deyirsiniz ki, bu dərdi verən nədir, Allahdır və yaxud da o dərd hardan gəlir? Ümumiyyətlə bir şey deyim ki, o sənət adamlarında dərd, qəm, qüssə. Məsələn, belə götürək, şairlər var ki, sevgidən biraz ürəklərində yara qalır, qaysaq qalır, oradan başlayır o yazmaq. Vətəndən ürəyində ağır acı qalan insanlar var ki, məsələn, bizim Bəhmən Vətənoğlu, keçən dəfə çox gözəl qonağınız var idi, mən çox təəssüf sizə zəng elədim, düşənmədim, sönməz. Gözəl, eşq olsun, mən o kişiyi salamlayıram. Yəni, onu vurulamaq istəyirəm ki, dərd olmasa, kədər olmasa, sevinc olmasa, yəni bunlar bir başa vəhdət təşkil edir. Bunlar olmasa nə şair yaranmaz, nə aşıq yaranmaz. Nə insan kamilləşə bilməz. Yəni kamilləşə bilməz. Aparıcıya da ehtiyac olmaz. Eşq olsun. Axdı qulağıma dan söküləndə, çoban bayatçısı Azərbaycanın, üfüq qızaranda, günəş güləndə başqadır səfası Azərbaycanın. Aranı dolaşdım, dağı dolaşdım. Bu yurtdan o yurda neçə yol açdım. Qışın çilləsində zirvələr açdım, başımda sevdası Azərbaycanın. Başıma qaxınçmı başımın dəni, ağırlar, acılar sarsıtmaz məni. Hələ indən belə yüz il şeyini yaşadar havası Azərbaycanın. Ay getmə gözəlimdən, ay şəkər xanım. Getmə gözəlimdən, ay şəkər xanım. Ay könül mayil olur o qələm qaşaq. Ay könül mayil olur o qələm qaşaq. Az gəl əyləşmə məclisdə, sən mənim canım. Gəl əyləşmə məclisdə, sən mənim. Mən saz çalımı səndən eyləm uyur.
tamaşa Mən saz çalım ey səndən eylən ey tamaşa Sözlər Aşıq Ələsgərin ustada rəhmət Getmə göz önümdən ay şəkər xanım Könül mail olub o qələm qaşa Gəl əyləş məclisdə sən mənim canım Mən saz çalım sən də eylə tamaşa Ay mən aşıqam ey yasaq yoxdur ey dilimə Şükür edərəm ey səndən gələn zülmə Şükür edərəm səndən gələn ey zülmə Ay sənin kimin ey gözəl keçmədi əlimə Sənin kimini gözəl keçmədim əlimə Yüz il gəzsəm ey bu dünyanı baş-başa canan Az yüz il gəzsəm ey bu dünyanı baş-başa Mən aşığam, yasaq yoxdur dilimə Şükür edərəm səndən gələn zülmə Sənin kimi gözəl keçməz əlimə 100 il gəzsəm bu dünyanı baş-başa Ay gözəllər gözəli mələklər xanı Gözəllər gözəli mələklər xanı Qaytarmazlar ey pirə gələn qurbanı Qaytarmazlar ey pirə gələn qurbanı Az öldürələr əskəri qurtarsın canı Öldürələr əskəri qurtarsın canı Vay xəbərin göndər qohum ey qardaşa Var xəbərin göndər qohum ey qardaşa Gözəllər gözəli mələklər xanı Qaytarmazlar pirə gələn qurbanı Öldür Aşıq Ələsgərcə qurtarsın canı Vay xəbərin göndər qohum qardaşı Eşq olsun, var ol ustadlara rəhmət buyurun, əyləşin, təşəkkür eləyirik. Ramin, elə bil hansısa şeirə köhləndin, eləmi? Mən gələndə sel sulara qarışıb Deyirsən ağladı göylər eləmi Qaçsam ulduzlar könlümü oxşar İncə bir bayatı söylər eləmi Yolumu o cığır izmi gözlədi
söz verib qaydar tezmi gözlədi? Məndən üçcə yarpaq sözmü gözlədi? Yazmadım şikayət eylər eləmi? Haqqı var ayramın hər yaşın haqqı, İnciyən torpağın hər daşın haqqı. Əgər unutmasan bir qoşun haqqı, unutmaz obalar, köylər eləmi? Eşq Sağ olsun. olun. Var ol, var ol. Çox gözəl. Sağ ol İlqar, sağ ol. Parmaqlarına sağlıq. Çox sağ ol İlqar. Telman müəllim, biz Raminin simasında, yəni yazar gənclərdən danışdıq. Raminin ruhu, siz özünüz incə tədqiqatçılarındansınız və incədən incəyə xeyli şeirlər yazısınız. İncənin İgidoğlu Qaçaq İsmaildən yazmısınız. Yəni bəlkə incəyə bələdçiliyiniz hərdən bizdən incəyib küsüsünüz də, bizdən daha çoxdur. Çünki hər daşını, hər qarışını siz tədqiq eləyənlərdənsiniz. Və bu regionda mən bütövlükdə Azərbaycandan danışmıram. Bu regionda yazar gənclərdən danışıram. Onların doğrudan da əgər ikisinin, üçünün adı hallanırsa, onların hamısının ruhu incə ruhudur və incə şairlərlə bəhrələniblər. Və elələri var ki, hətta misraları seçilir, sözləri seçilir. İndi kimin istedadı nə qədər yol gedir bilmirəm. Yəni nə qədər bəhrələnə bilirlər. Çoxsa elə yarıda sönür və özlərini digər işlərlə reklam eləyirlər. Ancaq şeirlərində az çox seçilən və ədəbiyyatçılar tərəfindən diqqət cəlb eləyənlər varsa, onların hamısının ruhu incə ruhudur və incə şeirlərlə bəhrələnirlər. O cümlədən incə şairlərlə bəhrələnə sözümüz var, bilirəm. Ramin Cilovdarının özüdür və nə qədər cavan olmağına baxmayaraq bütün şeirləri, hətta desəm Ramin dostların kimdir? Yaşından 2 qat çox insanların adını çəkir. Deyəcək İbrahim İlyaslı, Məmməd Dəmirçioğlu. Dostlarımızdır. Dostlar da onlardır. Yəni, onlardan və şeirlər də Akif Səməd, Akif Səməd. İbrahim İlyaslı dedilər, xəttədir. Eləmi? İşə bax. İbrahim İlyasının zəngini qəbul eləyək onda. Sumqayıt şəhərindən Əlkərim adına Poeziya klubunun rəhbəri və gözəl şairimiz İbrahim İlyaslı buyursun, eşidirik. Mənim səndən uzaqlarda yamandı halım, necəsən? Özgəsinə qismət olacaq cəlalım, necəsən? Alo, eşidirik. Salam. Salam. Şeirinizi dərsən eşitmədiniz. Salam Çiçək xanım, sizi də qonaqlarınızı salamlayıram. Biz də sizi salamladıq. Çox mübarək qonaqlarınız var. Teşekkür Çox ederim. gözəl də verilişiniz alınıbdır. Ramin bizim çağdaş ədəbi gəncliyin içərisində ən çox inamım olan gənc şairlərdən biridir. Teşekkür ederim. Və Aşıq İlqar verilişizdədir. Onun da çalğısına, ümumiyyətlə sənətinə çox hörmət ehtiramım var. O da çox ümid verən gənclərdəndir artıq. Yəni çağdaşların içərisində xüsusilə seçilənlərdən biridir. Teşekkür ederim. Vaxtilə Sumqayıt Dövlət Universitetində təhsil alıb. Həmin illərdən tanıyıram. Sumqayıtda Poeziya klubuna gəlib gedirdi, şeirlərini göstərirdi. Və mən deyirəm, şartılar hardan gəlir? Artıq bir şeirlər kitabı da nəşr olundu. Kitaba da ön söz yazmışam. Və bugün çox sevinirəm ki, bugün Türkiye TV'nin xoş ovqatında Ramin kimi istedadlı gəncləri, istedadlı gəncləri dəvət edib onları xalqa təqdim edirsiniz. Alqışlayıram. Telman qardaşımız oradadır. Ona salamımı yetirirəm. Və ümumiyyətlə Türkiye televiziyasının bütün tamaşaçılarına salamımı yetirirəm. Mən sizdən uzaqlarda olsam da ürəyimə və sizlə, sizin yaxınınızdadır. Teşekkür ederim. İbrahim İlyaslı. Eşidirsiniz mi bizi? Eşidirəm. İbrahim İlyaslı, biz sizin şeirlerinizin həsrətində və tamarsındayıq. Olar mı ki bize bir şeir deyəsiniz? Bir şeir söyleyeyim. Olar mı bize bir şeir deyəsiniz? Bəli. Olar niye olmur? Seçim eləmək qalır. Deyəsən şeirin birindən bir bəndi siz söylədiniz. Hə, o çatdı eləmi? Yönün dönməz mənə sarı, yarı öz bəxtinlə yarı. Ay İbrahim istəmkarı, necəsən zalim, necəsən? Tanrım, bu gözəli sən yaradıbsan, nurdan yoğurubsan mah camalını,
Tullayar tacını ayaklarına, görse dergahında şah zamanını. Onu görenlerin gün değil günü, görürsen erşteki feryadı günü, mehvurum oynadır siyah zülfünü, gah köksünü örtür, gah zamalını. Beni bu heyrette biraz da eyle, ahımı xəncər et, bağrımı teylə, qanımı qaşına vətməli eyle, bəvəsin səhvima zamalını. Bu kadar, eşk olsun size. Teşekkür edirik, teşekkür edirik İbrahim İlyaslı ve yolumuzu gözlüyoruz inşallah mekanımızda, verilişimizde. Aha, bu da İbrahim İlyaslı'ydı. Bu da İbrahim İlyaslı Sungar şehrinden koşuldu bize. Teşekkür edirik. Bu da Ramine olan değerlerden biriydi. Buyurun bak siz megamında muhtarı şeylere köhlendiniz. Vallahi əzizim incədir, qırma könlüm incədir. Üç tərəfim kəsəmən, bir tərəfim incədir. Yəni ki, Üç tərəf ince olsa görən nə tərəf? Hə, yox, elə üç tərəfim kəsəməndir ki, bu boydayam. Şükürlər olsun kəsəmənə də, inciyə də. Yəni, hərəsinin özünün, Allaha and olsun Şeyx xanım, burada heç bir bayağı söz yoxdur. Mən bir incə dərəsində, bir də kəsəməndə bozun belində təxminən 1200 yaşında bir adama özümü oxşadıram. Elə bilirəm ki, mənim 1200 yaşım var. Çox qəribədir. Niyə 1200, niyə 120 yox? Niyə 2200 yox? Bu da bir qəribə şeydir. Yəni, elə bilirəm ki, o insanların ruhu mənim içimdən çıxdı. Orada böyük Qaçaq Kərəmi, Qaçaq İsmaili, İsrafil ağanı. Yəni, bu iki kənd məndən ötürü doğrudan əziz olub. Belə götürəndə ilahi, ürəyim alışdı, yandı, külə dönməmişəm, nə möhkəm candı. Mənim sevdiyim yer Azərbaycandır. Qoruya bilmədim qəbahətim var. Mən ümumiyyətlə xalqımı, Azərbaycanımı çox sevərəm. Amma bir reallıq var da. İndi tutaq ki, biz Toz məkanındayıq. Rəhmətlik Hüseyin Arif deyirdi, mən heç Toz Akstafadan seçməmişəm. Tozla Akstafa tutaq ki, bir idman yarışı keçsə, ya bir futbolunda, bir güləşən, ya nə hansısa. Şübhəsiz ki, Akstafalı kimi mən Akstafalıları dəstəkləməliyəm. Amma Tozlular da mənimdir. Yəni Şamaxı kimindir ki? Quba kimindir? Hamısı bizimdir. Bütövlükdə bizimdir. Amma bir reallıq var ki, insan harada böyüyübsə da, hara ona daha ilk görübsə da, ilk gördüyü yer olubsa, daha əzizdir, daha şirindir. Yəni İncə dərəsi də şeiriyyətin belə sufiliyi oradan yaranıbdır. Və oranın şeiri təkcə sufiliyindən bilmirəm, oranın ab-havasından da bilmirəm. Özgə heç nə yoxdur. Bilmirəm. Sufilik də Allahın yaxın orada şeirlər, yoludur. orada yazılan şeirləri mən deyim, bəlkə də tamaşaçılara da belə xoş gəlmir. Ancaq bunu ədəbiyyat sevərlər, ədəbiyyatı bilənlər özləri etiraf edirlər ki, bəli, orada yazılan şeir Azərbaycanda çox az yazılar olur. Bax, bir şeir deyəcəm sizə. Bir qanatlı köhlən qapdım, bütün kəhkəşanı çapdım. Axır ürəyimdə tapdım, Allah çox uzaqda deyil. Yəni, bu mənim oraya bağlılığımdan əmələ gələn sözlərdir. Doğrudan, kəsəbənə qalanda mən elə dava dalaş axtarmışam, qılınc axtarmışam, beş açılan axtarmışam. Oraya çatanda bir Allaha yaxınlıq var, bir haqqa yaxınlıq var. Ən azı orada müqəddəs evlər var. Hacı Mahmud Əfəndinin pir ocağı var. Yəni ona görə belədir. Ramin, yaşından danışdı Telman müəllim. Əlbəttə ki, fiziki yaşdan danışmırıq. Bu ruh yaşından, könül yaşından, iç yaşından danışırıq. Özünü neçə yaşda bilirsən? O biraz çətin gəlir mənə. Amma hər halda bu rəqəmlərin göstərdiyi yaşdan özüm daxilən daha yaşlı hesab edirəm. Nə deyim, yəni şəhərlərdən belə görünür ya. Şəhərlərindən görünür ki, bəli, daxilən sən qoskocaman bir kişisən. Sən özünü yazırsan, yoxsa özgələri yazırsan? Yox, şeir əslində şair özünü yazır. Bu sonralar mətbuata çıxır, ya kimlərsə dost tanış arasında oxuyurlar və özgəninkiləşir. Bu səndən çıxır, olur xalqın malı.
O baxımdan birinci özümü yazıram, belə düşünürəm. Ondan sonra Və özün üçün yazırsan. özüm üçün yazıram, bəli. Ondan sonra Necə olur ki, bu cəmaatın içinə yerləşsən ki, bu nə efirlərə çıxmırsan, nə ekranlara gəlmirsən, nə mətbuata getmirsən və bu hardan yayılır? valla elə mən şairi deyim ki, biraz bu sözün mənim məsuliyyəti çıxır həmişə. Dostlarımız Həmid Ormanın həmişə bu yayılmağında kömək eləyibdir. Bu işdə sən yardımçı həm də olmalı. Dostlarınla kimlərin adını çəkə bilərsən? O da elə incəpərəstdir. Elə özü ruhda da biri dostunun, biri də Həmid Ormanlıdır. Dostların Salamlarımızı söyləyirik. Dostlarımız çoxdur. Məmməd İlqara öz salamlarımızı çatdırır. Məmməd Dəmirçioğlu'na. dostları gör bunun kimlərdir da. İbrahim İlyasdır ya, bayaq danışdıq. Bax belə. Sözün, danışığı, sonra təbii ki, iş dünyan onlarla oturanda yəqin ki, onlarla daha rahat olursan, onlarla özünü doyuzdura bilirsən. Bu söz yox belədir da. Bəli, elə. Sözün, söhbətin tuturmu onlarla? Mən ən çox dinləməyə üstünlük verirəm. Ən çox. Yəni, Ancaq döyüşürürsən onlarla. hələ ki götürürəm. Bəli. Oğurluyuram hələ ki. Nələri uğurluyubsan onlardan? Elə birinci bax... Vallahi nə uğradığını bilmirəm, ancaq Nə halal olursa xoş halal olsun. olsun. Halal xoş olsun. Bu Nə tərbiyə ilə olursa halal olsun. Sən Akif Səmədə də şeir ünvanlayıbsan, İbrahim İlyas deyəm mən. Ümumiyyətlə, bu kitabın dizaynı, rəssamı kim olur? Mən tapamadım onu. Məmməd Dəmirçioğlu böyük rəssamımız, Onu dəstək. şairimiz, Aha. onun kömək əl işidir. Və bu Çox kitabı sağ ol çıxmağında kim deyirəm. sənə Kitabı təkan oldu bu sadəcə, maliyyəsini kitabın, deməyim. yəni bilmirəm səmimiyyətim nətər cavab verir ona. Demək olar elə xəbərim də olmadı bundan. Dostlarımızın elə sağ olsun Həmid Ormanlının, sonra Xəqaninin, Səbuhinin, elə Ramiz Sümbətovun əməyi oldu. Sonra bütün dostlarımıza öz minnətdarlığımı bildirirəm. Sağ Özünə olsunlar. ədəbi mühitdə hiss eləyə bilirsən. Ramin Cilovdarı ədəbi mühitə girə bilirmi? Bəlkə də hardasa biraz qıraqda qalıram. Hə, termometr, nəsə demək istəyirsən? Yox, bilirsiniz nətərdir? Mən ən azı fikir verirəm da, bu danışığına fikir verirəm. Biri var, gedib oturasan orada, deyərlər adam da oturub. Amma ixtiyarı olmaz o adamın. Yəni, Məmməd İlqarla hər yetən ixtiyarı varmı ki, gedə Ged otura, ya bir çay içə. Hə, yoxdur ixtiyarı. Bəli. Onu qazanmaq lazımdır. Bu, onu qazanıbdır. Özü əməlli başlı qazanıbdır. Sadəcə bu adamda, bilirsiniz, sadəlik o qədərdir ki, biraz utancaqlıq, biraz avırhaya bunlar ona çox danışmağa, çox irəli getməyə imkan vermir. Amma bu dağın dalında gizlənsə də bunu tapacaqlar artıq. Bax, istedad odur, bax. İstedad odur. Bəli. Onu artıq İstedad odur, abır-həya odur. Sən istedadınla gizlən, səni gəlib tapacaqlar. hökmən tapacaqlar. Və o istedad haradasa üzə çıxacaq və səni axtarıb tapacaqlar. Ancaq gözümüzü, qulağımızı mazol eləyənlərdən Dadaray, biz onlardan qurtara biləydik. Və Ramin, çox belə ütülü danışırsa, çox belə qısıla-qısıla danışırsa, sənin söz yox, şeirlərin sazda cilalanır, elə deyilmi? Bəli. Ara sıra deyəsən sazda da çalırsan, elə? Hə, saz çalıram. Amma ustadlardan, aşıqlardan bu sənətin urvatını qoruyan kişilər var. İndi bilmirəm, mən aşıq deyirəm. Bəlkə bir hava alaq səndən. Gəl bir məqamı düşmüşkən, orada bir şeirdir, bir hava çal bizim üçün, bir sazı götür.
Sözə bax, bu sənətin urfatını qoruyan kişilər. Yəni Hə. doğrudan qəribə adamdır. Bunun bu tərbiyəsi ən azından göstərir ki, Məmməd İlqar tərbiyəsidir. Həmin normalı tərbiyəsidir. Bu tərbiyənin, bu istedadın sahibidir Ramin Cilovdarı, Telman müəllim. Bax, mən əslində axtardığım da belə gənclərdir və nə olardı, Ramin yaşda olan gənclər ilə bundan sonra gələn gənclər də bu ədəb-ərkanın sahibi olaydılar. Vallahi mən sizə bir səmimi söz deyim. İndi bilmirəm Raminin yaşı nə qədərdir, amma ruhən zəngindir, böyükdür. Mən bir zənginlik görmüşdüm, Allah rəhmət eləsin, Üzeyir Məhərrəmlidə. Yəni mən o boyda şair görməmişəm, canlı görməmişəm. İndi böyük sənətkarlarımız var, o tutaq ki, Nüsrət Kəsəmənlidən sonra gözəlliklə bağlı heç kəs onun meydanına çıxa bilməzdi. Amma özü də gizlənən idi. Allah rəhmət eləsin, Nüsrət Kəsəmənli olmasaydı, heç bəlkə də tanınmazdı. Buyursun qardaşım. Buyurun. Allaha nə var ki, abi, hər nə çəkir, bəndə çəkir. Ya bəllənir saçlarında, ya da ürəyində çəkir. İnsan olsa kəndi, nə əylən, nə çökəndir. Ürək dərdə su çəkəndir, yanından ötəndə çəkir. Ömürdür bu ömürdə, ya buyruqda, ya əmirdə. Siz çəkəni bu ömürdə, yazıq Ramin gündə çəkir. Abi, teşekkür edirik. Eşq olsun bu şeirə görə, bu şeirə görə gəlməyinə dəyərdi. Zəngimiz var dedilər, zəngi qəbul eləyək, alo deyirik. Alo. Zəngimiz alınmadı, onda söhbətimizi davam eləyək. Biz
İnşallah növbəti ifaları verəcəyik Qoca balaya. Ancaq Raminin o şeir barəsində fikrinizi bilmək istəyərdim. Valla mən Görün, Raminin hansı dərinliklərə getdi? Raminin hələ bir dənə səhv yox, zəif. Səhv demərəm, özüm səhv dedim. Zəif cümləsini, zəif bəndini eşitməmişəm. Qəribəlikdir. Bütün şairləri məsələn tanıyırıq da, oxumuşuq. Bir şah bəndi var, bir ana bəndi var. Bu adamda seçmək olmur, hansı güclüdür? Haqqana var ki abi. Hə, Hər nə çəkir bəndə. bəndə çəkir. Hə. Bəhs edir. Hə. Ya bərlənir saçlarında, Ya da ürəyində çəkir. ya da ürəyində çəkir. Həmi deyiləsi, yəni Hasan, mənası dərin, çox gözəl, çox gözəl. və təkrarlanmayan misralar. Təkrarlanmayan Bəli, heç kimdə eşitmədiyim misralardır. Ancaq çoxsunda mən görürəm, düzdür, o incə ruhunu götürürlər və misralar eyni Bu zamanda... abi, arkadaş, bu ən çox bizim yenə İncə oraya dərəsindən bağlıdır. gəlir. Elə çoxu da Arkadaşlarımız eşq olsun. İncə yurda bağlıdır, tutaq ki, Rafal İncə yurda bağlıdır. Arkadaşlarımızdan biri xəttədir, dedi, qəbul eləyəcək Eləmi? ki. Alo, Alo, bəli, bəli, eşidirik. sabahınız xeyir olsun Çiçək xanım. Həmid Orman. Bakıdan Həmid Ormanlıdır sizin Allah verilişinizə qoşulan. Bütün qonaqlarınızı salamlayıram. Bilirəm ki, bu Tovuz rayonundan yayımlanır, Tovuzlular buna baxırlar. Tovuz qədim Oğuz yurdudur, o da Ağüzdən gəlir. Bütün Ağüz cəmaatı mən əzizlərimin hamısını salamlayıram. Telman müəllimi salamlayıram, Ramini salamlayıram. Salamlayırıq. Aşıq İlqar mənim dostumdur, onu salamlayıram. Bütün dostlarımızı salamlayıram. Çiçək xanım, bir qədim dövrlərdə əyalətlərin birində şahsi seçkisi keçirirlərmiş. Bir də görürlər ki, bir palıt boçkasının içindən bir dərviş çıxdı. Ay dərviş, burada niyə gizlənibsən? Deyir, şah seçkisidir, qorxuram bir də məni seçərlər. İndi bu Ramin onsuz da cılız canınla oturub orada, Ramin haqqında mənim ürəyimdən çox sözlər keçir. Ramin özü o qədər halal oğlandır, ona halal sözlər yaraşır. Orada hamı da onun haqqında çox ürəkdən Raminin halal olan sözləri dedilər. İndi mən Ramin haqqında ürək sözlərim çoxdur. Ramin elə bir uca könlün sahibidir ki, yəni o şair olun, bana şair desinlər. Qavana məqsədlə şeir yazan oğul deyil. Uca Tanrının dərgahından könlünə nə süzülüb gəlirsə, onları qələmə köçürdən bir oğuldur. Ramini indiki bu birisi gənc dostlarımızla müqayisə edəndə nə o qədər yanına çağırırlar gənclər ki, gəl şeiri yazmağı belə öyrədib. Sazının bir-iki dənə yeri var, orasını belə öyrədəcəm, burasını belə eləyəcəm. Raminin buna nə getmir, nə gedəsi deyil. Çünki Raminin dərsi, Raminin məktəbi haqdandır. Mən Ramini buradan öpürəm. Siz çox sağ olun ki, mənim bu dostuma qağı ilə yanaşırsınız. İlqarın sazına qulaq asmaq istəyirdim. İlqarın mən vurğunuyam. Digər təəssüf ki, internet imkanından keçən dəfə baxa bilirdim, ancaq bu dəfə nəsə baxa bilmədim. Ona görə də çox danışa bilmirəm. Təbrik edirəm. Deməli, siz bizə baxa bilmədən qoşuldunuz və o baxımdan da qoşulmaq çox çətin olurdu. Ən azından duyğulanmaq lazım idi ki, buyur İlqar, nəsə sözün var? Efir vasitəsindən Həmid müəllimi salamlayıram. Bizim gözəl dostumuzdur. Allah onu var eləsin. Şeyh xanım, eşq olsun sizə. Sağ olun ki, bax belə bir istedadlı gənclərə yol açırsınız, səhnə verirsiniz, meydan verirsiniz, təbliğatla məşğulsunuz, eşq olsun. Təşəkkür eləyirik. O cümlədən sizin özünüzə təşəkkür eləyirik ki, o gənclərimizdənsiniz. O dərviş könül, Yunus könül gənclərimizdənsiniz. Şeyh Biz sizə xanım, təşəkkür eləyirik. Allaha and olsun. Yəni burada mən bilmirdim ki, bu Tovuz hara, tutaq ki, Bakı hara, Sumqayıt hara. Mən məclisin axırında özünə dəyəcəkdim ki, sən get o Həmid Ormanlını tapır. Nə ona yaraşası olsan, yəni istedadın, tərbiyyən, eşq olsun, yəni şükürlər olsun. Ona da şükür ki, bunlar artıq bir-birini tapırlar. Tapırlar, bəli. Hə, bunlar bir-birini tamamlayır. Elə həm qardaş, həm dost, həm məsləkdaşlar. Həmid elə belə Bəli, elə belə oğuldur. oldu. Hə. Həm də
tutaq ki, inciyə daha çox bağlı. Mən biləcək söz deyərdim, həminlə dost olanların bəxtinə yığılarına şükür. Eşq olsun. Bir hava gəlsin qoca balamızdan, gözlətməyək. Ay qoca, dəsə papaq sana mani olur, hə? Ay eşq olsun. Saçını zadı əli ilə düzəlt. Gəlsin səndən, ay maşallah, ay maşallah. Nə havası gəlir, ay qoca? Cəlili gəlir, nə gözəl. Nə bildin ki, mən cəlilini xoşlayıram? Başına döndüm gülü sanam, başına döndüm gülü sanam, ömrümün tağı yadıma düştün ey, yadıma düştün ey. Çöller vətəni bizim tərəflər, çöller vətəni bizim tərəflər, Təlanlar ayları yadıma düşdün ey, yadıma düşdün ey. Göylərə baş çəkir göyəzən dağı, göylərə baş çəkir göyəzən dağı, axşama çıxır ay qabaq, ay qabaq. Bizim gəlinlərim bayram qabağı, bizim gəlinlərim bayram qabağı, fəsəl yaymağı yadıma düşdün ey, yadıma düşdün ey. Sən bizim əllərin ruhuna bir bak, bizən içməmiz bir əziz qonaq. Sen bizim ellerin ruhuna bir bak, bizden incimemiz bir aziz konak. Nişanlı kızların görürsen kabak, nişanlı kızların görürsen kabak, terini saymağı yadıma düşdün ey, yadıma düşdün. Vurgunun hayalı aman yazralanı, gözümden oynadı dağı boranı, kışın buz katı yazın ayranı, kışın buz katı yazın ayranı, payızın kaymağı yadıma düştün ey, yadıma düştün ey. Alma bizim yerden, al bizim yerden, alma
Alma bizim yerden, her bizim yerden. Kelimle istesen var bizim yerden, var bizim yerden. Sağ ol Qoca, teşekkür edirik. Sevdin mi Çiçək xanım? Gözəldir. Eşq olsun. Ramil, bir mikrofonumu Qocaya doğru ötür görüm səni bir şeirə köhlənənə qədər. Ay Qoca, səndə hardan yaranıb bu istək, bu sevgi, bu sazı nədən sevirsən? Sənin tayların bu dəqiqə Futbol oynayır, ayna qırmaqla. yollarda qaçma tutub oynayırlar. Sən də bax bu sazda nə görmürsən ki, bu sazın dalınca getsin? Çünki mən balaca vaxtımdan həmişə saza meyilli olmuşam. Məktəbə gedib gələndə mən sazı öyrəşdim ki. Sən neçənci sinifdə oxuyursan indi? Mən bu il 4-ü qutardım. Məktəbdə 4-ü qurtardın. Saz məktəbində də 2-yə keçdin. 2-yə keçdim. 2-yə keçdin, hə. Sənin tay tuşların nə işlə məşğul olursun ki, sən nə yaxşı onlara yaxınlaşmısan ki, gedib saz? Ondan evdə dərs öyrənmək ondan yaxşıdır. Sinifdə dərs öyrənmək. Dərslərini yaxşı oxuyursanmı? Oxuyuram, mamam da köməklik eləyir. Anan köməklik eləyir, anan müəllimədir. Neçə alırsan dərslərini? Həmişə 5, çünki 5 almasam o birisi sinifə keçmək olmur bizim məktəblərdə. Eləmi? Elə qanun qoyum, nə gözəldir, heç olsun o məktəbə. Ancaq 5 almalısan, saz müəllimin neçə verir sənə? Saz müəllim də həmişə 5 verir, elə olur yaxşı oxumayanda 4 verir. Qoy bir tamaşaçının zəngini qəbul elə, səndən yeni söhbətimizə aparaq. Sən mikrofon əlindən vermə hələ. Alo, deyirik, eşidik. Alo. Bəli, buyurun. Hər vaxtınız xeyir olsun Çiçək xanım. Hər vaxtınız xeyir. Sizi salamlayıram. Kollektivinizi də, verilişinizi də təbrik edirəm. Təşəkkür edirəm. Uzun ömürlü olmağını arzulayıram. Siz bizə ruhi qida verirsiniz. Sizi narahat edən Şəmkirdən Novruz müəllimdir. Buyurun Novruz müəllim. Çiçək xanım, mənim 65 yaşım var. Mən də saz söz xirdarıyam, həvəsim var. Azərbaycanda, Gürcüstanda o aşıq yoxdur ki, mən onların hamısına qulaq asım. Dinləmə elə özü Bildiyim böyük. onların hamısını. Sizin verilişdə bu yaxından bir söhbət oldu. Bəli. Aşıq Ələsgər də, Əli Quliyev də, yanında bir aşıq da var idi. Məhərrəm Qasımlı da. Hamısı dedi ki, aşıq söyünün havası Bozalqanlı aşıq söyünün havasıdır. Ancaq onu biz Şəmkirli aşıq söyünün havası kimi bilirik. Bəlkə mən səhv bilirəm, üzr istəyirəm. Elə bir mənbə varmı? Mən oradan gedim, oxuyum, Yox, görüm. onlar heç, o söhbət bizim verilişdə getmədi. Şəmkirli Onlar aşıq söyünün Bozalqanlı Hüseynin havasını demədi. Biz burada sadəcə şəhərli havasını dedilər ki, 4 şəhərli var və biri Nəcəfi şəhərli dedilər. Şəhərli havasının bizdə müzakirəsi getdi. Hə İlham, İlqar buyur. Siz xətdən ayrılmayın. Hörmətli tamaşaçımızı mən salamlayıram. Müəllimə onu qeyd eləmək istəyirəm ki, bu bizim klassik aşıq havalarımızdır. Biz bunların hamısına hörmətlə yanaşırıq. Təbii ki, sadəcə olaraq bu dəqiqə Çiçək xanım, havalarda heç birində bir dəqiq ortaq məxrəc yoxdur ki, bu hansı havadır, bu nədir? Bu xalqın dilindən, xalqın havasından gələn bir havalardır. Sadəcə Hüseyin havasına 2 ad deyirlər, dastan havası. Dastanı da deyirlər. Dastanı havası da deyirlər, Hüseyni havası da deyirlər. Hüseyin Şəmkirli bizim böyük ustadımız olub, Aşıq Ələsgər babam kimi ustadla görüşmüş insan olub. Onun bizim şairlərimizdir, bizim yazarlarımızdır, bizim aşıqlarımızdır, bizim başımızın tacıdır onlar hamısı. Mən şəxsən özüm bu 1-2 il bundan qabaq aşıqlar müsabiqəsində Maiz Gəncəli dedi ki, mən cəsarətlə deyirəm ki, o hava dedi aşıq söyün, Şəmkirli aşıq söyünündür. Biri də aran gözəlləməsi deyirlər. Bəli. Biz buna şübhə ilə yanaşmırıq və bizim verilişimizdə... Əslində elə Dilqəmi havası da Şəmkir aşıq Hüseynindir. Bəli. Dilqəmini Yahya bəyin Dilqəmin... Bəli, onun mahnının, yəni Dilqəmi havasının bəstələnməsi Şəmkirli aşıq Hüseynindir. Bax, bu Hüseynin də Şəmkirli aşıq Hüseynindir. Bunu biz bu havanı müzakirə etməmişik Novruz müəllim. Hüseyin havasını, bəli, Hüseyin havasını elə siz deyən kimi heç Tovuz aşıqlarda o mətləbə toxunmadılar. Mən yenə deyirəm, şəhərli havası burada müzakirəsi getmişdi. İndi Novruz bəy Şəmkir
mahalından da öz eline basını çox sevdiyi üçün. Yox, söhbət Şəmkir- Qazaq da bizimdir, Şəmkir də Bəli, bizimdir. bəli, söhbət- Aymırıq. Yəni olduğu kimi deyilsə daha yaxşıdır. Biz də bizdən sonra gələn nəsillərə yalan, yanlış Çox gözəl, məlumat çox veririk. gözəl fikirdir və sizə hörmətlə yanaşırıq, fikrinizə hörmətlə yaraşırıq və nə gözəl ki, zəng vurdunuz və bunu dediniz, biz bunu inkar etmirik. Mən sizin fikrinizlə %100 şərikəm və ustadlarla olan müzakirələrdə mən həmişə demişəm, əgər o hava Şəmkirli Hüseynindirsə, o kişinin halal haqqını özünə qaytaraq, yəni biz gələcək nəslə elə ötürək. Niyə dastan havasından ötürək? Nədən dastanı deyək ki, əgər bu Şəmkirli Hüseynindirsə, qoyun özünün adından geçsin. Necə ki, Cəlil havası gedir, necə ki, digər... Şeyh xanım, Noruz bəyə bir söz demək istəyirəm. Eşq olsun ki, yəni belə şeylər onu narahat eləyir. Bu, bir elin, sənətini, folkloru sevməkdən irəli gələn işdir. Amma Üzeyir bəyin böyüklüyü muğamı yığcamladı o vaxtı. Dedi, bir muğam var. Nə Bakı muğamı, nə Qarabağ, nə tutaq ki, başqa yerin. Bizim aşıq musiqisi. Bu gün aşıq musiqisi yığcamlanmalıdır. Bəli. Yəni Eyni adan Dilqambiyə Doşanqulu oğlu deyirlər, tutaq ki, Gürcistan zonasında. Belə şeyləri indi kim nə deyib. Amma bu havalar 72 deyirlər, əslində çoxdur. Özəyi 72-dir. Bunlar eyni adla özünün ünvanınla çatdırılmalıdır xalqın məhsuludur. Bugünkü gündə də çox ehtiyac var. Bu gün üçün deyil ki, bu min illiklərlə gəlib keçməlidir bu. Bəli, çox Düz sağ olun, deyil, çox sağ olsun Noruz müəllim. Təşəkkür eləyin Noruz müəllim sizə. Sağ olun. İlqar fikrini buyur, sən davam elə. Telman müəllimin fikrinə hörmət olaraq onu demək istəyirəm ki, doğrudan da bu günləri saz sənətinin üzərində bizim, necə deyim, saz bilicilərimiz işləyir. Folklor İnstitutunda, Elmlər Akademiyasında mən onlara da dərin təşəkkürümü bildirirəm ki, bir ortaq məxərəcə gəlmək lazımdır. Və bax, bu yerdən qalxan bizim körpələrimiz, cavanlarımız bilməlidir ki, bu Şəmkirli Hüseyni havasıdır, yoxsa Bozalqanlı Aşıq Hüseyni havasıdır. Və eləcə də şəhərli. Belə yeniyetmələrimiz Mövzudan bu bilməyəcək Hüseyin kimdir? Bəli. Bozalqanlı. Mövzudan biraz uzağa çıxdıq, amma bir şey deyim, şəhərli havası, Ağır şəhərli, Yüngül şəhərli, bayaq dediniz, Nəcəfi şəhərlisi, bir çox şəhərlər var. Amma hamısının fərqinə varanda orada elə bir fərq də yox. Yoxdur. Xırdaca gül fərqi. Xırdaca bir şeydir. Bu da nədən irəli gəlir? Yenə deyirəm, bu şifahi xalq ədəbiyyatıdır. Bizim ozan sənətimiz özü Dədə Qorquddan bəri. Bu dəqiqə, məsələn, Telman müəllim Yanıq Kərəm çalsın, mən çalım, beləcə də qoca çalsın. Üçü də fərqli olacaq. Amma muğamda bir gözəllik var ki, üçü eynidir. Düzdürmü Telman müəllim? Və orada xaric eləmək olmur. Bəli. Maraqlı fakt odur ki, yəni bunun üstündə işləmək lazımdır və bunu gənclərə çatdırmaq lazımdır. Necə ki, bax, bu bizim doğrudan da qanımızdır, canımızdır. Aşıq sənəti bizim ləyaqətimizdir. Biz bunu qorumalıyıq. Biz bunu gətirib respublika səviyyəsində sənətlə, peçatla bu işləri görmək lazımdır. Dünya miqyasında. Niyə ki, sazımız hal-hazırda UNESCO xəttindədir. Onu demir bu. Aşıq yəni sənəti. ki, bu eyniliyi, ortaq məxrəci respublika səviyyəsində bütün zonalara çatdırmalıdır ki, bu mahnıları Hüseynidir. Hətta üzr istəyirəm, bir məqama toxunum. Muğana Ceyran, Qəmbər Hüseynlinin adıyla bağlı gedir. Düzdürmü Telman müəllim? Ya Asəf Zeynalın, ya Qəmbər Hüseynlini səhv eləmirəmsə, Muğana Ceyran, o həmən Aşıq Hüseyni havasıdır. Yerdən ayağını quş kimi üzüb, yay kimi dartılıb, həmən Aşıq Hüseyni havası. Sadəcə olaraq bəstəkarın haradasa o fantaziyası idimi gəldi, o şeiri ritmləşdirdi və o eləcə də onun adından getdi. Biraz da əlavələr elədi. Biraz əlavə elədi. Amma hava Hüseyni havasıdır. Bu dəqiqə muğamlarda və yaxud da müəyyən təsniflərdə aşıq havalarından geniş sürətdə istifadə olunur. Bu danılmazdır. Xalq mahnılarımızın çoxunda. Bu da hamısı bir-birinə bağlı, paralel olan işlərdir ki, Şeyx xanım, bunlar vəhdət təşkil edir. Muğam sazdır, saz muğamdır. Burada sadəcə olaraq inkişaf eləmək lazımdır. Onu gətirib orada göstərmək lazımdır. Və elmli surətdə bu üzr istəyirəm, bunları müzakirə eləmək üçün bizim Məhəmməd Əli Məşədiyev, Allah onu var eləsin, o daha doludur. Hər dəfə biz gəncləri başına yığır, öyrədir ki, heç vaxt səhv eləməyin, belədir. Mən onu da salamlayıram, efir vasitəsində eşq olsun. Nə yaxşı ki, Məhəmməd Əli müəllim kimi belə elə ziyalılarımız var, elə ustadlarımız var. Bilənlərimiz var və bugün biz elə ustadları elə qoruyub saxlamalı və dəyərli. Yəni ondan götürüləsi çox şeylər var. Bəli, istifadə eləməliyik. Bax, bu günləri məsələn,
Aşıq Ədalət Yanıq Kərəmini dünya səviyyəsinə qaldırdı, düzdürmü? Bəli. Onda gəlin o Yanıq Kərəmiyə ədaləti deyək da indi. Bəli. Faktla danışaq da, Bəli. düzdürmü? Biri havanı oxudu, bir gözəlləmə oxudu. Məsələn, indi üzr istəyirəm, bizim böyük sənətkarımız da, təbii ki, sənətçilərimiz var. Dəmir gözəlləməsi, Dəmir Aşıq canı sağ olsun, onu gözəl oxuyub, onun adına bağlı. İndi onu istəyənlər elə deyir də, amma havanın adı var, onu gəlin dəqiq deyək. Hər şeyin öz məqamı, öz vurğusu var. Bunun bircə yolu var, bu da mərkəzdə cəmləşməli. Hökmən, folklor Mərkəzdə, bəli. Folklorun Elə üstündə. Məmməd Əli müəllimin işidir. Getsin, otursun orada, desin, ki, elə deyil, belədir. Gəldi. O 10 Gəldi nəfərdən 5 havamıza. nəfərdən Kök biri. yerindədir. Tək Məhəmməd Əli müəllimin işi deyil. Yəni onlara qoşulmalıdır. O adamın rəyi Məhəmməd Əli olmalıdır. müəllimdən istifadə eləməlidirlər. Hökmən olmalıdır. Nə qədər ki ustadlarımız var, yəni Aşıq Mahmuddur, sonra Aşıq Maisdir, nə qədər ki bunlar istifadə Aşıq ədalətin özüdür. Ədalətin özü, bəli. Elə başda olmalı. Və burada ərazimizdə, regionumuzda xeyli Çopur ustad aşıqlar Ələsgərdir, böyük sənətkardır. İstifadə eləmək lazımdır bu havaların adı. Aşıq Şəhadətdir, Gülməmmədovdur. Qoca səndən İlqar sazını kökləyib nizamlayana qədər bir-iki, bayaq oxuduğun şeir, kimin şeiri idi? Oxudu ne? Səməd Vurğunun şeiri. Şeirləri özün oxuyub seçirsən, yoxsa sənə deyirlər bu şeiri örgən, bunu örgən? O şeirləri mənə musiqi məktəbində vermişdilər. Sən özün şeir kitabları oxuyursanmı? Şeir kitabları olanda oxuyuram mən. Məsələn, kimləri oxuyursan, hansı şairləri tanıyırsan? Ən çox Səməd Vurğunu oxuyuram. Ən çox Səməd. Hüseyn Arifi də oxuyursanmı? Hüseyn Arifi. Sonra Oxuyursan? Eyvaz Qələmsərini oxuyuram. Eyvaz Qələmsər. Ay, eşq olsun sənə. Səməd Vurğundan daha hansı şeirləri örgənirsən? Çox şey var, yadımda saxlaya bilmirəm. Amma oxuyanda yadıma düşür ki, bildir. Saz müəllimini neçə hal örgədib sənə? Ümumiyyətcə bir il içərisində... Azca mikrofonu yaxın. Bir il içərisində 10-15 dənə mahnı örgənmişəm. Sən bir ildir gedirsən saza? Bir ildə bu qədər örgənmişsən, eşq olsun sənə. Sən gələcəkdə özünü aşıq kimi, aşıqların cərgəsində, ustadların cərgəsində özünə bir yer görürsənmi orada? Onun gələcək göstərəcək, qarantiləyə bilmərəm. Verənməzsən. Sən özünə güvənirsənmi? Sən müsabiqələrdə iştirak eləmək istəyirsən? Eləyirəm, ümumiyyətcə, eləyirəm. Müsabiqələrdə iştirak eləyirəm. İnanırsanmı ki, səndən yaxşı aşıq olar? Bilmirəm, onun gələcək göstərəcək. Ya yaxşı aşıq olacam, ya da aşıq olmayacam. Sənin həvəsin aparıb çıxardacaq ora? Amma istəyərəm. İstəyirsən. Saza sevgin çoxdur? Var, saza sevgi var. Evinizdə saz çalan var? Yox. Saz çalan yox. Bunun mikrofonu yaxın. Əslində kökündə olan aşıq heç yerdə olmayıb. Məsələn, tutaq ki, bunun ulu babası deyək də, Aşıq Ətəm Ərəbov. Bəli. Bunun ulu babasıdır. Yəni Ərəbov familiyası da biraz belə nəsə tanınmış. Yəni elə Aşıq Ətəmin familiyasıdır da. Yəni bu uşağın özünün xəbəri yoxdur. Qanında nə var, südündə nə var. Südü də ki, birbaşa musiqiçilərdir. Bunun anasının əmsi oğludur. Bu dəqiqə Fərhad Bədərbəli ilə piyanistdir, dünya şöhrətli piyanistdir. Dayısı, anası musiqi müəlliməsidir. Yəni qanında var. Yəni təsadüfən gəlməyib. Yaxşı, xəttə tamaşaçımız var dedi. Xəttə hazırdırmı tamaşaçımız? Qəbul eləyək? Hazırdır dedilər. Bir tamaşaçının da zəngini qəbul eləyək. Və İlqar saz nizamdırmı? Sən yavaş-yavaş tamaşaçı danışana qədər də nizamlaya bilərsən. Alo, eşidirik. Eşidirik, buyurun. Tüşək xanım, hər vaxtınız xeyir olsun. Sizin də hər vaxtınız... Sizin bir aparıcı kimi, bir əsas bu millətə, bu Azərbaycana, müsəlman tanıya xas olan aşıq sənəti, şeiriyyət, bu haqda sizin əlbəttə ki, dəfələrlə hamı deyib ki, sizin zəhmətiniz əvəzsizdir. Siz sanki ağ çiçəyə bürənibsiniz bugün Tüşək xanım. Bu çağırdığınız oğlan, şair Ramin Gülodarlı. Bəli. Çox sakit, çox dəfələrlə demişəm Ramin, şair olan kəs. Miskili olar, danışar, coşar, adi söhbətdə də aşar, coşar. Bir də mən Ramin Balıyı öpürəm Tüşək xanım. Bəli. Onun bu həmin ormanlı kimi, onun bir dostu da orada çöldə studiyada onu gözləyir.
mənim oğlumdur. Hər birisi şeiriyyətə, saza bağlı insanlardır. Mən bilmirəm, Ramin pəstən oxumağı da var. Bəlkə heç oxumaz, gərək oxuyaydın ayramın bala qazan Ali. Bir də Çiçək xanım, mən bir şey deyim. Bəli. Raminə mən dəfələrlə demişəm ki, Ramin, belə nisbin ruha ovqata köylə yaradıcılığını, həyata nisbin bax, bu dünyada şikayət eləməyin xeyri yoxdur. Bu dünyanın tarifini böyük şairimiz Məhəmməd Araz yazdı. Heç kəsə qalan dünya deyil. Onun rəis də özüdür, bu dünyanın prokuroru da özündədir, hər şeyi də özündədir. Məhəmməd Arazın o dünya şəhərinin, dünya mənim heç kimin şehirdir. 82-ci ildə mən Naxçıvanda getdim. Məhəmməd Araz uzanmışdı, Məhət Vakif Bayadın üstün profesoru. Benim mənim xalam oğlu Cavanşir. Getdim oraya, dizimi qatladım, belə divanda uzanmışdı, arxası üstə. Onun sinəsindən, üzərindən gözünü öpdüm, ağladım. Dəsməli sildikən onun sinəsindən axan yaşa sildim, gördüm daha yaş axmaqdan başım balacağandı. Qalxdım dedim şair bir şeir, yoldaşı yazdı, o şeiri mənə verdi. O şeirdən sonra 2 il sonra bir kitabı çıxdı onun sarı ciltdə, dünya sənin, dünya mənim, dünya heç kimin. Teşekkür ediyorum. Sizə Şeyh Hanım çox sağ olun, var olun. Mən eşitmişəm şairlər gəzək ki, sizi mərkəzi studiya aparmaq istəyirlər. Çox xahiş edirəm bu Gəncəbasar zonasının tamaşaçılarını Respublikanın hər yerində baxırlar. Bizi intizarda qoymayın. Mənə aparmasınlar. Belə Ramin kimi oğlanlar o ziyalı ailəsindən, anası müəllimədir, atası kitabın beşitin qutayıb işləyən adamdır. Tərbiyəli bir ailənin uşağıdır. Teşekkür Belə bir edirik. insanları ki siz buraya çıxardırsınız, ekranda belə xalqa tanıtdırırsınız. Bağırma basayım sizi bir bacı kimi, öpürəm sizi. Sağ olun. Selman müəllim də, şairi də alqışlayıram, hamınızı alqışlayıram, bütün orada iştirak edən qonaqlar. Eşq olsun, var olun. Teşekkür edirik. Şair deyir ki, bir qəlbim var bu gözələ, verəcəm Allaha pənah. Sinəmi naz qəmdəsinə, gələcəm Allaha pənah. Düşüb aranıza, qoşulub sizə. Gözündə risk yoxdur, gənə onun da aziyə Allah'tan imdad diləyir ki, bu gözəli axirətən sevəcəm, görək Allaha pənah, nə olur, nə olur. Eşq olsun Cavanşir bəy, teşekkür edirik. Düşüb aranıza, qoşulub sizə, hələ yaşayıram Allaha pənah. Sizin aranıza qoşulub yaşayıram. Vallahi, mən Gəncə şəhərində yaşayıram. Əslən, özüm bu bölgədən, bu regiondan olsam da, deyim ki, Türkiyə televiziyası mənim üçün o qədər doğmadır. Yəni, mən digər televiziyalarda da çalışmışam, radioda işləmişəm, Azərbaycan radiosunda işləmişəm. Bu kollektiv mənim üçün o qədər doğmadır. Hansı televiziyaya, hara getsəm, ürəyim burada qalar. Mən inanmıram ki, mən bu kollektivdən qeyri yerdə özümü rahat hiss eləyim. Hələ ki, düşüb aranıza qoşulur, sizinlə yaşayıram, Allaha pənah. Gəlsin bir gözəl musiqimiz. Çiçək xanım. Bəli. Şübhəsiz ki, efirimizin bitməsinə bir neçə dəqiqələr qalıb. Elə gedir, vaxt elə gedir ki. Amma çox gözəl bugün söhbətlər oldu. Mən hər kəsə təşəkkür edirəm. Mən istəyirəm bir ruhani havası çalam. Vay. Bu günləri mən bir neçə aşıq havası çaldım, oxudum. Bu mənim ürəyimdən gəldi. Səhər tezdən mən gələndə dedim ki, mən bura o qədər eşq ilə gəlmişəm ki. Eşqin var olsun. Bu günləri tamam ayrı cür ilqaram. Allah sizi də ürəyinizi eşqlə. Həmin ilqar istəyirəm mən, o eşqli ilqar istəyirəm. Var olun. Və istəyirsən havacatım sizə şeirlər deyəm deyirsən. Deyəcəksiniz, onsuz olar mı? Gəlsin. Sən mikrofonu da Raminə verərsən, arada şeirlər desin. Telman müəllim də deyər.
vaxtdır tərk eləyib, nə vaxtdır tərk eləyib, bahar məni ay gəmisi, ayaz şaxta dörd bir yana, çapar məni ay gəmisi. Qarşı sahil güllü olar, söyüdləri telli olar, qulaqları dilli olar, apar məni ay gəmisi. Qanan qaçır məndəlidən, zəhər için mərd əlindən, bu sahil dərd, dərd əlindən qopar məni ay gəmisi. Danışıram bekar, yığvaldan qaçmaq mı olar? Harda olsam dərd zəhrimar, harda olsam dərd zəhrimar, tapar məni ay gəmisi, bu dərdlərin əllərindən, qopar məni ay gəmisi, ay gəmisi. Buradan bir şeir demək istəyirəm. Bu İncəli Aşıq Nazim Əsədoğlu'na yazılmış bir şeirdir. Ona da salamlarımızı çatdırırıq. Bu havadan mən öləcəm, insafına qaldı aşıq. Bu nə sazdır, bu nə səsdir, bu nə dərviş haldı aşıq. Soldu getdi gül olanlar, çəkdi bizi yol olanlar, sevdasına qul olanlar, nə bəxtəvər quldu aşıq. Dərdi təzədir dünyanın, qəmi məzədir dünyanın, üzü sazadır dünyanın, axır haqqı buldu aşıq. Sağ ol. Al cavabın, düz yaşar ölməz. Dərya tək çalxanan şair sərindən indi kimi çıxan söz yaşar ölməz. Kim yarısa evdə əsil arvaddan, döyüş meydanında mindiyi atdan, namuslu qardaşdan, rütü evladdan bəxtəfər insandır, 100 yaşar ölməz. Musa qocalsa da könlü qocalmaz, yiğit düşmənindən darda bac almaz. Namərd çox yaşayar, adı uzalmaz, cömert az qazanar, az yaşar, ölməz. Mən istəyirəm, Məmməd İlqarın son zamanlar çox populyar olmuş. Sözün əsl mənasında ürəklərə yol tapan bir şeirini sizin diqqətinizə çatdırım. Ömrün o başından dönüb gəlmişəm, mənəm başınıza dönüm gəlmişəm. Belə qərif-qərif nə baxırsınız və
Və məni yandırıb nə yaxısınız? Bax o palıqların budaqlarından yellənən oğlanam, adaq yolları. Mən həman oğlanam, adaq yolları. Sorub baldırğanla bulaqlarından. Mən həmən oğlanam, adaq yolları. Qayalar belində gül bitirərdi. Digəl xoşluqla gül verməzdilər. Əlimi uzatsam əl yetirərdi. Giştikanlar mənə gün verməzdilər. Qanıma bələrdi moruk yolları. Mən həmən oğlanam, adaq yolları. Eşq olsun. Almazdım eynimə dumanı çəni. Dolu yağdırardın, qənd döldümü? Mənim qəzəbim də, mənim kinim də bir tütək səsinə bənd döldümü? Gözümə çıxardı köllümün varı. Mən həmən oğlanam. Mən həmən oğlanam, adaq yolları. Sinəmdə bir belə sevgi var ikən, bu səfeh səbrimlə dil tapanmadım. Daşın da qəlbinə yol tapar ikən, bir şəhər qəlbinə yol tapanmadım. Gəlmişəm ətək boş, ömür gün yarı. Mən haman oğlanam, mən haman oğlanam, adaq yolları, adaq yolları. Var ol İlqar, var ol. Ürəyimizdə tikan çıxartdı. Son bəndi demədi, mən elə bildim sən deyəcəksən. Hər halda təşəkkür edirik. Hər halda Allah Məmməd müəllimə də can sağlıq versin. O da bizim böyük üstadımızdır, şairimizdir. İncə Dərəsinin böyük oğludur. Allah onun qaynadını altda saxlasın. Amin, amin. Hər birimizi, bütün ustadlarımıza, yaşayanlara can sağlığı arzulayaq. Və bugün elə Məmməd İlqar yolunu, Məmməd Dəmirçioğlu'nun yolunun, Aşıq Nazim yolunun, Həmid Ormanlı yolunun yolçularını, bax belə sizi kimi yolçularını alqışlayaq, var olun. Yolunuz, iziniz mübarək olsun, könlünüz, ruhunuz var olsun. Ramin, sonda biz çox az bir vaxtımız qalıb. Yəqin ki, İlqar bir balaca gəzişməklə qurtaracaq biz efirimiz. Ancaq yaxınlaşırıq efirimizin sonuna. Telman müəllim hər birinizdən son olaraq ürək sözlərinizi, yəni bu veriliş üçün ürək sözlərimizi götürür və Ramin əgər deyiləcəyi şeir varsa bir tez çevik tərpərir şeirini desin. Buyurun Telman müəllim. Valla heç sözüm qalmadı esasına. Da sözünüz yox. Müsbət mənada sözüm qalmadı. Ancaq uğurlar arzulayıram. Bircə dənə yəni məsləhət vermək istəyirdim ki, hökmən ormanlıya qoşulsun həmədə. Çünki bu ruh, bu şəxsiyyət, bu mən onda böyük ədəb, ərkam, hər şey var orada. Bəli, bəli. İstəyirdim ki, yəni bunda da bu sadəliyi, səmimiliyi, bu gözəlliyi, bu şeiriyyətin böyüklüyünü gördüm. Dedim, hər halda bu çox üzr istəyirəm. Deyir, at təpiyinə at tavlayar da bu, yəni bu bəli, o döyüşdən çıxmış da, o təpiklərdən çıxmış. Elələrdə qoşulsun ki, gələcəyi çox böyük olsun. Çox şükürlər olsun, dərdə şükür ki, onlar artıq bir-birini qovuşublar, tapıblar. Hələ qoca da uşaqdır, körpədir. Bəli, uğurlar diliyirik. Qoca üçün də bu bir ilk, bəlkə də ilk bir sınağı idi. Elə bilirəm ki, televiziyaya ilk dəfə çıxırdın qoca. İlk dəfədir. İlk dəfə televiziyada olurdun. Sənə uğurlar diliyirəm. Ustadına buradan təşəkkür eləyirəm. Müəlliminə təşəkkür eləyirəm. Elə Telman müəllimi var ki, bu regionumuzda, bu bölgəmizdə və sən ondan bəhrələnirsən. Elə Telman müəllimə də şükür, onun ocaqlığına da şükür, bu sazımıza şükür, sözümüzə şükür. Var olasınız. Bir də hər birinizə təşəkkür eləyirəm. Buyurun, Ramin.
Olun Çiçək xanım. Bir daha sizin verilişə uzun ömürlük, yenə uğurlar arzu edirik. Çox sağ olun bizi. Bəlkə sonunda bizə şeir deyəsiniz. O hansı ki o şeiri deməliydiniz, deməyibsiz. Bax o şeiri bizə deyin görək. Vallahi elə kitabın hamısı oxunasıdır. Tapsaq oxuyacağıq qoy görək. Buyurun, buyurun, buyurun. Biraz vaxtımız sürətlə gedir. Hardasa qərib səsdim. Gəldim dünyaya küstüm. Bir dərinlik nəfəsdim. Bir udum suydum, getdim. Arım sənə çiçəkdim. Yarım sənə göyçəkdim. Nə bildiniz, nə çəkdim. Ya da nə duydum, getdim. Nə ucuzdu, nə baha. Dindim, batdım günaha. Ömür yaşamadım ha. Günümü saydım, getdim. Sağ olun. Ömrünüz gününüz var olsun. Biz sizdən çox böyük gələcəyinizi uğurlu gözləyirik. Bəli, sevgili tamaşaçılar, bax bu da bizim istedadlı gənclərimizə ayırdığımız bir veriliş. Beləcə gəlib, vaxt necə keçdi özümüz də bilmədik. Artıq efir rejissorumuz deyir ki, sizin efir vaxtınız artıq qurtarır. Mən də yekunlaşdım Həzrət-i Mevlanənin bir xırdaca kəlamlarınla deyir, oğul ülamələr yanında dilini qoru, evliyalar yanında könlünü qoru, namazdayken qəlbini qoru, yeməkdəykən, yemək yeyərkən mədəni qoru, başqasının evində gözünü qoru, xalqın arasında dilini qoru. İki şeyi unutma, Allahı və ölümü. İki şey isə unut. Başqasına etdiyin yaxşılığı, başqalarının sənə etdiyi pisliyi. Bax beləcə Allah amanında deyir, sizlərlə xudahafizləşirik, görüşərik inşallah.